Salam hörmətli YouTube kanal izləyiciləri. Biləcəri qəsəbəsində yola yaxın yeni bir həyətimiz satışa çıxıb. Biz otaqdan ibarətdir. Bu çöldən görünüşüdür. Biz daxil olaq həyətə. Bura onun həyətidir. Onu da nəzərinizə çatdırıram ki, bu evin arxasında da əlavə həyət var. Arxadan giriş var. Ora. Biz daxil olaq evin içərisinə. 75 bir evim var. Bura qonaq otağıdır. Tamam, o işləri gedir. Aboyu vurulub, kolon lakı vurulacaq, ev demək olar ki, hazır vəziyyətdədir. Tam təmirdir, belə vəziyyətdə 40.000-dir. Bura sanitar uşağıdır, təmirsizdir bura, təmir olunacaq. Yataq da otağının biri bu hissədə yerləşir. İkinci yataq otağı buradadır. Arxada bu qədər həyəti var, mən göstərim sizə. Geniş bir həyəti var burada. Bura isə mətbəxidir. Yola çox yaxındır. Maraqlanmaq istəyənlər bizim qeyd olunan nömrələr. Əlaqə saxlayın, biz sizə ətraflı məlumat verərik. Əgər sizin də eviniz, torpağınız, mülkünüz varsa satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın, biz bu işləsə yardımcı olaraq. Sağ olun, bu günə qədər.